Bakıda dəhşətli qətl hadisəsi baş verib. Qadın ərini yatdığı yerdə amansızlıqla qətlə yetirib. Hadisə paytaxtın Suraxanı rayonunda qeyd alınıb. 41 yaşlı Günay Şıxəliyeva, həyat yoldaşı 45 yaşlı Mahir Şıxəliyevi aralarında baş verən münaqişədən sonra yatdığı yerdə dəmir linklə vuraraq öldürüb. Qonşuların verdiyi məlumata görə Mahir Şıxəliyev Günayı mütəmadi döyüb təhqir edib. Ciddi bədən xəsarətləri yetirirmiş. Aldığı işgəncələrə tab gətirməyən Günay çıxış yolunu ərini öldürməkdə görüb. Sonuncu dəfə əri tərəfindən döyülən qadın sərxoş əri yuxuya getdikdən sonra onu yatdığı yerdə dəmir linklə baş nahiyəsinə çoxsaylı zərbələr indirib. Mahir Şıxəliyevin öldüyünə əmin olduqdan sonra Günay Şıxəliyeva polisə zəng edərək törətdiyi cinayətlə bağlı məlumat verib. Cinayət prosessual qanunvericiliyinin tələblərinə əsasən prokurorluq əməkdaşları tərəfindən məhkəmə tibbi ekspertlərinin iştirakı ilə hadisə yerinə və meyidə baxış keçirilib. Digər prosessual hərəkətlər yerinə yetirilib. Günay Şıxəliyevanın istintaqa verdiyi ilkin ifadəsində qətli törətdiyini etiraf edərək əməlindən peşman olmadığını bildirib. Qeyd edək ki, onların birgə nigahdan 2 yeniyetmə övladı var. Fakla bağlı Suraxan rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb, müvafiq ekspertizalar təyin edilib.